Sosial qayğıya ehtiyacı olan ahılların Şahbuz rayonunda təbiət gəzintisi təşkil olunub. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı, sosial könüllülərin iştirakı ilə bir qrup sosial qayğıya ehtiyacı olan ahıl sakinlər Şahbuz rayonundakı Rüstəm meşəsində olublar. Onlar üçün burada təbiət gəzintisi təşkil edilib, yemək və çay süfrəsi açılıb. Naxçıvan Aşıqlar Birliyinin üzvlərinin ifasında saz havalarından ibarət musiqi proqramı ahılların istirahətinin daha yadda qalan edib. Xosrov İbrahimov, Azər Fərzəliyev xəbərlər.